Görəsən, rayon icra hökumətinin başçısı heç bu kəndə gəlib, onların maşınları yüksək səviyyədə olan maşınlardır. Yəni, narahatçılığı hiss eləmirlər ki, onların altındakı maşınların ən aşağısı 50-60 min qiymətidir. Kanalımıza müraciət edən İnşallah Qarayev bildirir ki, Ağcabədi rayonunda kənd yolları bərbad vəziyyətdədir. Əlavə edir ki, kəndin ərazisində zibil qutuları olmadığından məşət tullantıları kənd ərazisində dökülür və antisanitar vəziyyət meydana gəlir. O iddia edir ki, kənd yollarına pullar ayrılsa da, həmin pullar kənd yollarına sərf edilmir və bu da sakinlərin narahatçılığına səbəb olur. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək bu məsələnin diqqətə alınmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar, video reportajda. Mən bugün yenə Ağcabədi rayonunun Üçlü kəndindəyəm. Region sədri olaraq, Ağdam Ağcabədi üzrə region sədri olaraq gəldim. Yəni, bu yolun kəndin yollarının bərbat vəziyyətdə olmasının və kəndin içində yerləşən, bax bu zibillikləri gördüm. Hansı ki, bu heç bir kənddə yoxdur, heç bir yerdə yoxdur. Bu kəndin bələdiyyəsi, nümayəndəsi ara baxır. Mən bir məsələyə məhəttar qalmışam ki, yəni, görəsən, rayon icra hökumətinin başçısı heç bu kəndə gəlibmi? Və o bilsin ki, kəndə gələndə onların maşınları yüksək səviyyədə olan maşınlardır. Yəni, narahatçılığı hiss eləmirlər ki, maşın narahat gedir. Maşın əlbəttə ki, rahat gedir. Çünki onların altındakı maşınların ən aşağısı 50-60 min qiyməti var. Amma bu kətdə yaşayan bədbaxların maşınlarının qiyməti 3-4 min. Bunlar da ancaq ustalarda qalır. Bu, yəni, mən belə başa düşürəm ki, bura ayrılan pulların heç birisi bu kəndə, bu yollara sərf olunmur. Və olan bütün nə varsa prezidentimizə çatdıracaq. Sağ olun.